Cümlə aləm özü Allahdır şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xəlq etmək qüdrəti var. Əskərin gücü qılıncda yox, əqidədə olmalıdır şahım. Onların etiqadları Quranadır. Quransa deyir, insan zəif və aciz xəlq olub. Taleyi alnına yazılıb. Yəni öz iradəsi yoxdur. Heç bir şeyə qadir deyil. Bəlaya düşər olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki, Adəm din kitablarının yazılmasından çox qədimlərdə mövcud olmuş həmin xaliq zərrələrin məcmuundan yaranıb. İnsan özü xaliqdir. Amma cəhalət üzündən bunu bilmir. Elmə vaqif olub öz xilqətini dərk edənlər deyirlər, Həq Taala insanoğlu özüdür. Həqiqət. Belə insan yenilməzdir. İnsana etiqad et şahım. Xilasımız bundadır. Dünyanı cəhalətdən qurtarmaq üçün. Dünya üzərində hökmranlıq, dünyanı dərk etmək yolu ilə əldə edilə bilər. Dünyanın idraki isə cismilərin xilqətinin öyrənilməsindən başlanır. Hər şey, cənnət də, cəhənnəm də bu dünyadadır. Qiyamət günü və ölülərin dirilməsi barədə iddialar uydurmadır. Bizə görə isə gözəllik dünyanın özündə və insandadır. Kamil bədən və mənalı sifət səcdəyə layiqdir. Həqiqi sevgi günah deyil. Sevən bahadır günah haqqında fikirləşirsə, deməli işləri korlayır. Əqli ehtirasına qalib gələn adam mələk misaldır. Ehtirasları əqlinə qalib gələnlər isə vəhşidirlər. İnsan müdam kamilləşir. Əql ilə ehtirasının vəhdəti yaranır. Belə bir insan təsadüfi və müvəqqəti əyləncələrə uymur. Sevəndə bütün varlığı ilə və həmişəlik sevir. Hamı mənə Peyğəmbərin elçisi deyir. Təzim eləyir mənə. Təkcə siz itaat eləmirsiniz. Niyə? Sənin hakimiyyətin qılınc və qorxu üstündə bərqərardır. Xırda həşərat iri həşəratdan qorxur. Qoyun qurddan. Gücsüz adam güclüdən. Cəmi bəşər də Allahdan. Dünyanın özü qorxu üstə bərqərar deyil. Güclü gücsüz insan yoxdur. Kamil insan var, bir də cahil. Cahilin tərz həyatı, heyvanatın tərz həyatı ilə doğrudan doyğundur. Qılınc, küllü qırğın, din, Allah xofu, hamısı hökmranlıq üçün gərəkdir sənə. Əcəlim çatacaq, mən də köçəcəyəm bu dünyadan. Amma Allah xofu çıxmayacaq insanın canından. İldırımı, dolusu, tufanı var bu dünyanın. Seli, daşqını, zəlzələsi var. Kamil insan cümlə aləmin sirrinə vaqif olacaq. Və heç nədən qorxmayacaq. Korkusuz insan, insan değil. Kudurmuş ittir. Gözden koymayayım bu iblisi. Ne oldu? Ya bıraktı? Həkmidar! Həkmidar onu sağ bırakmaq olmaz! Ne istiyorsunuz? Her seferde bardatımın yarısını size veririm. Ve siz ne verirsiniz bana? Hani sizin kelamınızın kudreti? Ne vakte kadar baş kesmeyle galip geleceğim ben?